Gazete üye açıklamasında Devlet Duması'nın MDB işler üzere komite sefinin birinci muavini Konstantin Zatulin, Baş Nazir Nikol Paşinyan'ın Ermənistan'ın kolektif təhlükəsizlik müqaviləsi təşkilatında iştirakını dondurmaqla mahiyyətcə ölkənin bu təşkilatdan çıxmasını hədəflədiyini deyib. Zatulin bildirib ki, Ermənistan son vaxtlar nə kolektif təhlükəsizlik müqaviləsi təşkilatının təlimlərində nə də keçirilən görüşlərdə iştirak etmirdi. Yəqin ki, bu bəyanatdan sonra bu xəttin o cümlədən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı parlament assambleyası ilə bağlı sərtləşməsini gözləmək olar. Yəni, hələ də müəyyən səviyyədə əlaqələr qalır. Bu qurumdan çıxmaq demək deyil, əslində Paşinyan da bunu hədəfləyir və mənə elə gəlir ki, bu mərhələdə iştirakın dayandırılması hələlik onun üçün kifayətdir. Bundan sonra növbəti addımlar atılacaq deyə Zatulin bildirib. Zatulinə görə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı üzvləri özləri də Ermənistanı təşkilatdan çıxara bilərlər. Bu İrəvanın gələcəkdə özünü necə aparacağından və Ermənistanın üzvlüyünün təşkilatı təhdid etməyəcəyindən asılı olacaq. Parlamentari Paşinyanın Gümrük şəhərində yerləşən 102-ci Rusiya hərbi bazasını tərk etmək istədiyini də istisna etməyib. Gümrüdəki baza kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzvlüklə birbaşa bağlı deyil. Nəzərinizə çatdırım ki, gümrü bir vaxtlar Aleksandropol adlanan şəhərdir. Orada şöhrət təpəsi var. Onun üzərində Rus və erməni əsgərlərinin türklərlə birgə mübarizəsinə həsr olunmuş abidə də ucalıb. Deməli, gümrüdəki baza iki tərəfli razılaşmalar əsasında Ermənistanda yerləşir. Lakin mən Paşinyanın ondan da qurtulmaqda maraqlı olmasını tamamilə istisna edə bilmərim, deyə Zatulin fikrini yekunlaşdı. Xatırladaq ki, Ermənistanın baş naziri Nikol Paşinyan Fransa 24 telekanalına müsahibəsində Ermənistanla bağlı kollektiv təhlükəsizlik sazişinin yerinə yetirilmədiyini, buna görə də İrəvanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatındakı iştirakını dondurduğunu bildirib. Stat, bizim fikrimizcə Ermənistanla bağlı kollektiv təhlükəsizlik sazişi xüsusilə 2021-2022-ci illərdə yerinə yetirilmir və bu bizə təsirsiz ötüşməyə bilməz. Biz bu müqavilədə iştirakımızı dondurmuşuq. Gəlin görək bundan sonra nə olacaq? Statın sonu. Paşinyan bundan əvvəl isə demişdi ki, Ermənistan Ukrayna məsələsində Rusiyanın müttəfiqi deyil.